Seçkilərə gəldikdə Paşinyan nə qədər hərbi məğlub olsa da, hərbi məğlubiyyətə uğrasa da, yəni formal olaraq 44 günlük savaşda seçkiləri qazandı. Bundan əlavə, cəmi bir ay bundan öncə Ermənistanın iki vacib bölgəsində, biz Ermənistanı yenə deyirəm də, bu mənim yaralı yerimdə həmişə deyəcəm, Ermənistanı da öyrənmirik. Bizim Azərbaycanın bir problemi də var da, biz nə düşmənimizi, nə dostumuzu dərindən öyrənməklə işimiz yoxdur. Biz elə bilirik ki, elə bir tək belə ritorik olaraq hansısa bir açıqlamalar versək, mən bilim, dövlət televiziyasında o dairədə fırlanan avtobusu, köhnə avtobusu göstərsək, onunla da bitir. Ermənistanda bələdiyyə sistemi bizdən çox-çox fərqli. Yerli öz idarəetmə sistemi bizdən çox-çox fərqlidir. Vahid bələdiyyə seçkiləri günü yoxdur. Hər bölgədə, hər şəhərdə mer seçkiləri və yaxud da bələdiyyə seçkiləri müxtəlif günlərdə, müxtəlif aylarda, hətta müxtəlif illərdə belə keçirilə bilər. Yəni, özünün öz seçki alqoritmi var. Və bu yaxınlarda, bir ay bundan öncə, Ermənistanın iki bölgəsində, özü də Azərbaycanla sərhəd bölgəsində bələdiyyə seçkiləri oldu. Və bələdiyyə seçkilərində yenə Paşinyanın partiyası oldu. Yəni, bu onu göstərir ki, siyasi olaraq hələ də Paşinyanın cəmiyyətdə müəyyən dəstəyi, ciddi bir dayağı var. Yəni, ona görə də onu nədir, Natiq bəy, yəni cəmiyyət sizin də az öncə xatırlatdığınız kimi məğlub baş naziri növbəti dəfə baş nazir seçir. Yəni bu 44 günlük savaş bir soyuq duş effekti yaratdı da ciddi olaraq. Məsələn Ermənistanda itkilər daha çox oldu müharibə zamanı və kiçik ölkə 2,2-2,3 milyonluq bir ölkədə 5 min, bəziləri hətta 8 min, 10 min itkinin olduğunu söyləyirlər Ermənistanın yəni bu 2-ci Qarabağ savaşında. Bu az qala hər ailədən bir itki demək. Kiminsə qohumu, tanışı, qonşusu heç olmasa müharibədə həlak olub. Yəni müharibədə öldürülüb. Çünki işğalçı müharibə aparırdılar. İndi o çox ciddi psixoloji baskı yaradıb da. Həddindən artıq böyük psixoloji baskı yaradıb. Çünki bizdən fərqli olaraq onlar işğalçı müharibə aparırdılar. Belə. Yəni zaten demografik böhrandadılar. Və indi demografik böhranın dərinləşməməsi üçün də növbəti müharibələr onların ümumiyyətlə belə əriyib getməsinə necə deyərlər səbəb ola bilər. Bunu anlayanlar var. Buna görə Paşinyanı dəstəkləyənlər var. Bir də nə var? Onu da açıq demək lazımdır. Müharibədən sonra, indi Rusiya-Ukrayna müharibəsində bura təsir oldu. Ermənistana çoxlu sayda 150-200 minə yaxın Rusiya vətəndaşının köçməsi, orada iqtisadi aktivliyi artırdı. Açıq deyək ki, Cənubi Qafqazda indi ümumdaxili məhsulu ən çox artan ölkə Ermənistan oldu keçən. Yəni orada da iqtisadiyyatda da ciddi müsbət dəyişikliklər oldu. Əhali onu da görür. Yəni hamı belə böyük Ermənistan xulyası ilə yaşayan fanatiklər deyil axı. Gündəli həyatına baxır, görür ki, gəliri artıb, qazancı artıb. Yenə təkrarlayıram, bu tək Paşinyanın xidməti deyil, həm də Rusiya-Ukrayna müharibəsinin Ermənistana verdiyi dividendlərdir. Gələn real akkantlardır ki, onların 200 minə yaxın Ermənistana gəlib biznes açıblar, evlərin qiyməti qalxıb, kirayə mənzillərin qiyməti qalxıb, kafe və restoranların dövriyyəsi qalxıb, xidmət sahəsi 16-17% birdən-birə artım göstərib. Yəni, pul qazanan ermənilər də var. Fikirləşirlər ki, qardaş, daha nə istəyirik ki, gəlirimiz artıb, dolanışığımız yaxşılaşıb, müharibə də istəmir Paşinyan. Gəlin elə onu dəstəkləyək. Amma problem budur ki, bunlar daha çox suskun çoxluqdular. Bəli, seçkilərdə gedib səsini verə bilər. Səsini verəcək bəlkə də Paşinyanın partiyasına. O revanşistlər və daşnaq kafallar isə azlıqdılar, amma səs küylüdürlər. Həddindən artıq səs küylüdürlər. Və sanki belə bir görüntü yaranır zaman-zaman ki, Ermənistanda hamı narazıdır Paşinyandan. Hamı müharibə istəyir, hamı revanş istəyir. Məncə elə deyil və Azərbaycanın da bizim də belə deyək də nəhayət ki qonşularımızı dərindən öyrənən institusional yanaşmalar ortaya qoyan bir mərkəzlərin olmasına da ehtiyac var. Nə İranı tanıyırıq, nə Ermənistanı düzəməlli tanıyırıq, nə Gürcüstanda gedən proseslərdən düzəməlli xəbərimiz var. Yəni bunları öyrənmək lazımdır və ona uyğun olaraq da davranış modelləri qurulmalıdır. Amma Paşinyanın gəlacağı açığı bu Katolikosun çıxışından sonra məndə belə bir təsəvvür yarandı ki, ciddi şəkildə sual altındadır. Həm fiziki, həm siyasi gələcəyində müəyyən ciddi problemlər yaşana bilər yaxın gələcək.